Salam istəyirli tamaşaçılar. Hoş gördük sizə. Elə bir mövzu ilə gəlmişik ki, o mövzu hər kəs düşündürür. Cəmiyyəti də, dövləti də, bütün insanlığı narahat edən məsələdir. İnsanların təhlükəsizliyi yalnız onların hansısa bir fiziki xəsarətdən, fiziki zorakılıqdan müdafiə olması deyil. Eyni zamanda da bu, insanların qida sağlamlığının təmin olunmasından bağlıdır. Qida bizim həyatımızda çox mühüm rol oynayır. Amma görək, bizim qida təhlükəsizliyimiz tam olaraq təmin olunurmu? Qida təhlükəsizliyimizi təmin etməyə borçlu olanlar bu prosesi necə həyata keçirirlər? Bildiyimiz kimi, Azərbaycanda son illər restoran, şadlıq evləri, biznesi geniş yayılıbdır və bu işlə çox sayda insanlar məşğul olur. Amma biz restoran və şadlıq evlərindən bir çox hallarda müəyyən problemlər eşitməli oluruq. Restoranların əsas problemlərindən biri qida təhlükəsizliyinin bu məkanlarda tam olaraq təmin olmamasından bağlıdır. Qonağımız Azad İstihlakçılar İctimai Birliyinin sədri Əyüb Hüseynovdur. Ey müəllim, hoş gəlmişsiniz. Təşəkkür edirəm. Kefirimizdə bizə dəstək olduğunuz için teşekkür ederim. Azərbaycanda qida təhlükəsizliyi kifayət qədər təmin olmayıb deyirsiniz. Başlayaq restoran və şadlıq evlərindən. Niyə bizim qida təhlükəsizliyimizə belə də çalışmalı olan bir qurum, təminat verməli olan bu ictimai yaşam mərkəzlərində, məkanlarında bizim qida təhlükəsizliyimiz təmin olunur? Bunun səbəbi nədir? Biz etiraf etməliyik ki, qidanın təhlükəsizliyi məsələsi dünyanın heç bir yerində həll olunmuyor. Bütün dünya ölkələrində zəhərlənmələr var, insan ölümləri var. Bu problem dünyanın problemidir. Və istehlakçı yoxlar ümumiyyətlə ən çox pozulan insan hüququdur. O cümlədən qidadan zəhərlənmələr də bunun bir tərkib hissəsidir. Bunun da müəyyən səbəbləri var. Yəni istehlakçı 10 minlərlə malın keyfiyyəti barədə, onun hazırlanması barədə, istehlak edilməsi barədə bilgilərə malik olabilir. İstehlakçı bütün yer üzündə, hər yerdə dilettantdır, profandır, biliksizdir. Marifsizdir. Çünki texnologiyalar inkişaf edir, hər bir qidanın arxasında böyük bir qurum dayanır, bir texnoloji proses dayanır, insan qrupu dayanır. İstehlakçı isə fərddir, təkdir. Hamı bilir ki, hər bir meydanda bir profesional oyuncu ilə qeyri-profesional profan oynasa kim uduzar? İstehlakçı həmişə uduzur bütün dünyada təsir və gözəl və doğma Azərbaycanımızdan da bu problem yani keçməyibdir. Baxmayaraq ki, ölkəmizdə istehlakçılar və hüquqların müdafiəsi haqqında qanun MDB məkanında qəbul olmuş ilk qanunlardan biridir. Ərzaqın təhlükəsizliyinə dair qanun var ölkəmizdə və Cənab Prezidentin fərmanı ilə çox əhəmiyyətli bir qurum. O qurum ki, bütün insanların həyata təsir edən bir qurum. Qida təhlükəsi agentliyi yaradıldı, artıq fəaliyyətə başlayıb il yarımdır. Lakin öncə qeyd etdiyim ki, problem yaşanır. Restoran və şadlıq evləri, ictimai iaşə obyektləri, cəmaatın ən çox üst tutduğu bu məkanlarda qida təhlükəsizliyi niyə qorunur? Bu suala biraz dəqiq girək üzərinə. Buna mani olan nədir? Adın çəkdiyimiz qurumun əsasnaməsinə görə bütün qida zəncirində iştirak edən bütün hüquqi və fiziki şəxslər qida təhlükəsizliyi agentliyində reyestrdən keçməlidir. Biz bilməliyik ki, qida təhlükəsizliyi agentliyinin əsasnaməsində göstərildiyi kimi tarladan və yaxud istehlakçıdan və yaxud fermerdən istehlakçının masasına gələnə qədər bir yol keçir. Əkilməsi, biçilməsi, saxlanması, daşınması, qablaşdırılması və s. Bu bir zəncirdir. Ən möhkəm zəncirin zəif yerinə də onun bir halqəsindədir. Haradasa bir yerdə hər qədər zəifliyi oldu, o zəncir artıq zəncir deyil, qırılıbdır. Ona görə qida təhlükəsinin təmin olunmasında fermadan və yaxud tarladan istehlakçının masasına qədər izlənmə sistemi həyata keçirilməlidir. Hər an qida çirlənə bilər. O cümlədən restoranlar da bu zəncirin bir hissəsidir. Və qida təhlükəsi agentliyi bütün restoran və şadlıq evlərini reyestrə daxil edir, ona nəzarət edir. Lakin bir nəzarət lazım ki, səviyyədə deyil. Məsəl üçün, bu yaxınlarda mənə Neftçaladan Elnur adlı şəxsin etdiyi şikayət və telefonda göstərdiyi video materiallar məni biraz pessimist olmağa gətirib çıxartdı. Nə mənada? Vətəndaş deyir ki, mən toy etmək istəyirdim şadlıq evində.
rayonlarda özləri aparırlar qidanı. Deyir, mən ət apardım, balıq apardım, toyuq apardım və s. Şadlıq evi çıxır, mən bunu pişirmərəm və toyu mən etməyə razılıq vermirəm. Niyə? Deyir, get qida təhlükəsində getirilini cazə alayım mən. Deyir, mən həmin ətdən, yalnız ətdən, o balıq, toyuq qaldı bir tərəfə, ətdən bir kilo kəstim, getdim regional nümayəndəliyə, onu verdim, güya ekspertiz verdilər, dövlət rüsumu verdilər, mənə bir kağız verdilər, gətirdim. Yəni, ekspertiziyə götürülmə istehlacının öz apardığı ətdəndir. Gəlib toyuğa, balığa baxan olmuyor bir kağızla. Deyirəm, o sonra mənə icazə verirlər. Yəni, bu cür, necə deyirlər, yalancı ekspertizə, yalancı kağızla təhlükəsliyi qorumalımız tərəfləri deyil. Yer gəlmişkən, etməlim, belə bir iddialar da var ki, restoran və şadlıq evlərində təqdim edilən qidaların ekspertizasını həyata keçirən qurumlar, bunu formal şəkildə edirlər. Onda bu iddia belə çıxır, gözünü doğrultmaq üzrədir. Mən de artık bir sual edin. Çünkü formal olmağınla bağlı iddialar var. Sual edin, bəli. Sualınızın cevabı budur ki, formalizmdən pratik işe geçmək lazımdır mütləq. Onda insanların hayatına təsir edən biz müsbət amilləri görəcəyik. Başqa sözlə, hayatımızı mənfi edən gözəl Azərbaycanımızı, gözəl vətənimizdə aptek şəbəkəsinin çox olması, orada insanların növbəyə durması, klinikalarda insanların növbəyə durması, qonşu ölkələrə xəstələrin getməsi gətirir bizi, yəni Hipokratın məşhur sözlə, biz nə yeriksə oyuq. Bizim hayatımızın nə yeməyimiz həmin apteklərdən görünür. Ümumiyyətlə, restoran və şadlıq evlərlə bağlı ən böyük iddialardan biri də odur ki, burada mənşəyə bilinməyən ət məhsulları, belə deyək, müştəriyə təqdim olunur. Bu da sonda zəhərlənməyə, digər problemlərin yaranmasına səbəb olur. Restoranlarda baş verən zəhərlənmə faktları kifayət qədərdir. Bəli, bizim təşkilata da bu cür zəhərlər gəlir. Mən düşünürəm ki, ən yaxşı ekspertiz ilə ictimai rəydir. İnsanlar belə deyirlərsə, onunla razılaşmağa olmur və bu yaxınlarda Daxili İşlər Nazirliyinin keçirdiyi əməliyyat və böyük miqdarda o leş mafiyasını ifşa etməsi bunun gözəl nümunələrindən biridir. Düşünürəm ki, bu cür məsələlər Daxili İşlər Nazirliyinə həll olunmalıdır. Onlar ən radikal, ən əhəmiyyətli işləri görürlər. 20 ildən yuxarıdı ki, mən onlarla mübarizə aparırdım. Ən nəhayət dövlət orqanları qarşıdır. Demək olar ki, bu məsələ 80% ölkədə həll oldu və onların əlbəttə o hazırladıq, o təhlükələtlər şübhəsiz restoranlara gedir. Çünki tələb olmasa təklif olmaz. Və onlar şadlıq evlərinə, hətta uşaq bahçalarına gedib çıxırdı bu məsələlər. Düşünürəm ki, Daxili İşlər Nazirliyi gördüyü bu iş təriflənməlidir və yerli bələdiyyələr, din xadimləri, sahə müvəkkilləri, ictimaiyyət bu işə kömək etməlidir ki, bunu son qoyursun. Burada olmuş heyvanların ətinin o restoranlara falan getməsini qarşısı alınsın və üstəlik restoranlarda ciddi problemlərdən biri mətbəxin istehlacının və yaxud müştərinin gözündən kənar durmasıdır. Biz azad istehlacılar bilir olaraq, biz Bakı restoranlarında müəyyən monitorinqlər aparmışıq, müəyyən televiziya layihəsi çərçivəsində. Məlum olub, şəhərin mərkəzində yerləşən ən bərli bəzərli zalı olan bir restoranın mətbəxi bərbat gündədir. Şimdi bizə məlum oldu ki, ən görkəmli, gözəl zalı olan restoranın mətbəxində vəziyyət çox pis gündədir, bərbat haldadır, antisanitariyadır və s. Və hətta evdə hazırlanmış, dolmadı, cürbəcür yemələr oradan donmuş şəkildə gətirilir. Zalda oturan, bəzərli zalda oturan istehlacı ilə bir ikon üçün yemək pişirib gətirilir. Tabi bilmiyor ki, neçə gün saxlanmış malları orada qızdırıb bunları gətirib verəcəklər. Yalnız bir restoranda biz nail olduq ki, monitor qoyduq zala, onun da mətbəx püskündəyidir, antisanitariyadır. İndi biz orada zalda monitor qoyulmasına və zalda oturan istehlacının mətbəxdə nə baş verdiyini izləmək imkanı var. Artıq Bakıda belə bir restoran fəaliyyət göstərir, belə yerlərdə var. Ad çəkə bilərik, yoxsa? Adı konfrel adı ya. Aydın, başa düşdük. Tərifdir, ona görə yadını saxlamıram. Ümumiyyətlə, belə bir məsələ də var ki, biz bayaqların leş mafiyasından danışdınız. Siz o məsələyə mən gələcəkdim, siz mən qabaqladınız. Leş mafiyası uzun müddətdir, belə dərdim, uzun illərdir Bakının ictimai yaşayış vəsələrini ətinin, belə deyək, leş ətindən təmin edirdi. Tamam, bu mafiya ifşa olundu. Nisbətən deyil, tam deməzdim, nisbətən bəli. Tələb var idi, bir tərif var idi, bəli. Yəni sözümün canı odur ki, artıq bu mafiya
dağıldı. Artık ona hüquq mühafizə organları bunları zərərsizləşdirdi. Bugün yenə eyni problem var. Bugün yenə də məsələn bu zərərsizləşdirilməsindən baxmayaraq, bugün yenə o qida ilə bağlı çox ittihamlar var, çox şikayətlər var. O qida zəhərlənmələrlə bağlı. Bəli, bəli, bu həyatımızın bir hissəsidir və bu problemlər var. İctimaiyyət gərək ki, yaxşı ələ versin, İctimaiyyət ərinməsi, təhlükəli qida gördü. Mütləq qida təhlükəsi agirliyi 1300 telefon məlumat verməlidir. Bir sözlə, azad istehlakçılar birliyinə gələn şikayətləri biz akumulyasiya etsək, çox təəssüflər olsun ki, doğum ölkəmizdə qidanın təhlükəsi haqqında qanun, istehlakçılar hüquqlar müdafiəsi haqqında qanun yox. Lomonosovun maddə kütləsinin itinməsi qanunu işləyir. Maddə bir haldan digərlərə çevrilir, o itmir. Yəni, vaxtı keçmiş qida satışdan çıxarılır, yenidən göndərilir distributorə, distributor üstün pozur, yeni tarix yazır və təzələnmə satışa gəlir. Yenə biz... Bu problem də yarıqların dəyişdirilməsi var. Burada nümunələr gətirmişəm, onlar da bir başqa bir... Bu qətlərlə bağlı... Nə üçün bağlı? Bu qətlərlə bağlı bunu istehlakçı alıb gətirib mənə. Bu kağızı da gətirdilər. 22-si oktyabrda Qida Təhlükəsizliyi Agentliyi presiniz yaydı ki, satışdan bir neçə növ qənd, təhlükəli qənd hesab olunubdur, kəllə qəndi hazırlamaq üçün kimyəvi maddələrdən istifadə olunub. O cümlədən burada olan bax bu qəndlərin adı çəkilibdir. Bu əmin mal nişanlıdır. Bu qida mal nişanlı qəndlərdir. Bu 22 oktyabrda Qida Təhlükəsizliyi Agentliyi bunun satışdan çıxarılması barədə məlumat verdi. Bir aydan əvvəl belə deyək. Lakin biz bunu dünən ofisi günü alıblar dükandan. Çekləri də üstündədir. Məlum olub ki, dükanlar şəbəkəsində, rahat marketdə, Fresco marketdə, Avro marketdə alıblar bunları. Satılır bunlar. Yəni, istehlakçılar narahatdır. Əgər bunlar kimyəvi üsulla alırdırıblarsa və qida təhlükəsizliyi agentliyi bunları satışdan çıxarıbsa, nə üçün bunlar mövcuddur satışda? Həmin qəndlər buradan da xeyir-şər məclislərinə açacaq, restoranlara gedir, xeyir-şər məclislərinə və s. Mən sizin evi vasitəsilə... Hər halda insanlar üçün təhlükəli haldır. Sizin evi vasitəsilə deyirəm ki, qida təhlükəsizliyi elə effekt işləsin ki, onların dövlət orqanı, bütün əhalinin böyük diqqətlə izlədiyi bir agentliyidir. Elə effekt işləsin ki, belə şeylər olmasın. Əgər çıxarılırsa dükanından, Çalım, mən qida təhlükəsizliyi agentliyi ilə əlaqə saxlayan dedim, müəyyən partiyanı çıxartmışıq. O partiyanı desinlər insanlara, özdə, əgər orada o sentrifuqa texnologiyası yoxsa, həmin qəndlərdir bu, yenidə kimyəvi yolla qaldırır və s. Bu kimi problemlər təəssüf ki, cəmiyyətimizdə var. Bütün anlarda hamımız kömək etməliyik ki, cəmiyyət əlinə verməliyik ki, qida təhlükəsizliyi agentliyi effekti işləsin və həyatımızda öz müsbət izləri qoysun. Bu yaxın bir neçə gün bundan əvvəl bir neçə restoran və Şarlıq Sarayında kebab istehsalı, belə də kebab çəkilməsi qadağan olundu, qadağa qoyuldu bir sıra restoranlara ki, onlar müştəriyə kebab verə bilməzlər. Buna əsas kimi Ekologiya və Təbii Sərvətlər Nazirliyi bildirdi ki, həmin restoranlar təhlükəsizliyə rəyət eləmirlər. Yəni, onların manqallarından çıxan tüstü atmosferə mənfi təsir göstərir, yəni zərərli tüstülər atmosferə... Bunun başqa bir səbəbi də ola bilərmi? Əlbəttə, birinci, hamının diqqətində olan bəli, ekologiya məsələsi bir nömrəli səbəb, hamı bunu diqqət olmalıdır. İkinci, əlbəttə, evlərə yayılır qoxu, mənzillərə daxil olur qoxu, insanları qızıqlandırır və s. Düşünürəm ki, ekologiya nazirliyi çox doğru qərar qəbulidir və əhali də elə etməlidir ki, dövlət orqanının qaldırdığı bu haqlı məsələyə doğru getməlidir və elə yerlər baykot olunmalıdır sadəcə olaraq. İnsanlar elə yerlərdə sifariş verməməlidir. Ən yaxşı mexanizm istehlakçıların baykotudur. Buna nail olmaq lazımdır. Ümumiyyətlə, ən çox lülə kebablarla bağlı problem yaşanıbdır. Bəli. Bizim cəmiyyətdə, bizim restoranlarda. Bəzən mən düşünürəm ki, bəlkə də bu mangalların qadağın olmasının arzu bir səbəbi də lülə kebabla bağlıdır. Çünki lülə kebabı mənşəyə bilinməyən ətlərin vurulmasından bağlı iddialar olub, qarşıq ətlərin vurulmasından bağlı iddialar olub. Bax, bu, bax bundan bağlı etməli. Qeyd ki, bəli, standartlara uyğun lülə kebab hazırlayan yerlər də var.
Nazirlik Kabinetinin 94 sayılı kararına göre Azərbaycan ümumdünya bazarına satılan bütün mallar, o cümlədən ətlər, fasof olmalı düşünməlidir, onun üzərində bırakan firmanın adı, ünvanı olmalıdır, bırakılma tarihi, sayılarlıq müddəti vs. Və ölkədə bu cür ət istehsal edən firmalar da var. Məsələn, Azprati, Food şirkəti, Minbərəkət şirkəti, bu işləri görür, o cümlədən dönərxanlara, onlara icazəsi var ki, dönərlər versinlər. Lakin tədqiqat göstərir ki, ölkədə olan dönərxanların və restoranların 1% də onlardan bu cür təhlükəsizliyət alırlar. Yəqin qiymətin baha olmasını əsas gətirirlər onlar, yoxsa? Bəli, bu amil əsas götürülə bilər. Bəli, belə götürülə bilər ki, kim harada gəldi, necə gəldi, alır və təsadüf edək ki, Azərbaycan istehlakçıları, məhz hüquqları mən 20 ildir təmənnasız qorduğum Azərbaycan istehlakçıları gözəl ölkəmizin paytaxtın qəssabxanaya döndəriblər. Tələb yaradırlar diri heyvanın ətin almağa, ona görə heyvan kəsimi baş verir. Digər tərəfdə istehlakçıların günahı da yoxdur. İstehlakçı girir bazara, görür ki, cəmləklərin üstündə dairə mühür var, güya baytar səhərə kimi yatmıyıbdır, mühür vurur ətlərə. İnanmırlar, ona görə gözlərindən gördüyü heyvan ətlərindən tələb yaradırlar. Düşünürəm ki, ətlərin fasofkası bükülməsi olsa və heyvanların identifikasiyası deyilən bir anlayış var, heyvan ətlərinin təhlükəsizliyi təmin olunarsa, çox məsələlər həll olunar. Çox təəssüf ki, ölkəmizdə heyvanların heç bir faizli identifikasiya olunmuyubdur. Mənim yer gəlmişkən, Qida Təhlükəsizliyi Agentliyi dəfələrlə yayıb ki, restoran və şadlıq saraylarının ictimai yaşa müəssisələrinin rəhbərlərindən görüş keçiriblər, onlara tövsiyələrini veriblər. Amma bu tövsiyələr də elə bir nəticə verilir. Bəli, bizə gələn telefon zənglərdə bunu göstərir. Lakin Qida Təhlükəsizliyi Agentliyi necə deyilir, öz maarifləndirmə işini görməklə bərabər gərək ictimaiyyətlə sıx əlaqədə işləsin, kütləvi informasiya vasitələri ictimaiyyətlə sıx əlaqədə işləsin. Çox təəssüflər olsun ki, onlar ictimaiyyətlə sıx əlaqədə işləyə bilmirlər. Ümumiyyətlə, mən həmişə demişəm, ailə başçısının, ölkə başçısının, hansısa bir karolun öz ölkəsi üçün, öz ailəsi üçün çox yaxşı fikirlər ola bilər. Əgər o ailə üzvləri cəmiyyət tərəfindən dəstəklənməsə, o xəyatlı olar, qalar, elə o adamın başında qalar. Ona görə Qida Təhlükəsizliyi Agentliyi bu əhəmiyyətli missiyasını cəmiyyətin köməyinə yerinə yetirməyə yönəlməlidir. Yəni, göydən yerə enməlidir. Aydan Dövbəni Qida Təhlükəsizliyi Agentliyindən belə bir məlumat yayılıb ki, noyabrın əvvəlinə qədər çağrı mərkəzinə 2000-dən artıq, daha dəqiq desək 2030 müraciət daxil olubdur. Amma nəsə bunların arasında qida zəhərlənməsi qeyd olunmuyubdur. Bəli, olunmayacaq da. İllər boyu Azad İstehlakçılar bunu deyib, Qida Təhlükəsizliyi Agentliyinə qədər ərzaq mallarına sertifikat verən orqan və insanların sağlamlığı keşiyində duran orqan bir əldə olubdur. Və insanlar əgər bir sənaye suyuna istehsal olmuş maldan zəhərlənərsə, onu gətirib o sertifikatı qoyacaqdır, masanın üstündə sertifikatı sən verirsən, yəni maraqlar konflikti var. Qida Təhlükəsizliyi Agentliyi isə həm qidanın keyfiyyətinə nəzarət edir, həm də sertifikat verir. Ona görə bu gizlədilir. Ümumdünya Səhiyyə Təşkilatının biz hesabatlarına baxsaq, Azərbaycan zəhərlənmələrin ən az olduğu ölkədir. Lakin əslində belə deyil. Çünki maraqlar konflikti olduğu üçün gizlədilir bu. Sertifikat verən orqan mütləq ayrılmalıdır. Verdiyi sertifikata cavabdehliyi taşımalıdır. Və qidanın təhlükəsizliyinə və insanların sağlamlığına nəzarət edən orqanının aponent olmalıdır. Bir məsələ olanda sertifikat verən orqan cavab verməlidir. Bu vaxta kimi 22 ildir mən istehlakçı hüquqlarını qoruyub, görməmişəm bir dəfə də olsun, Azərbaycan həkimi yazsın ki, kimsə nədənsə deməli, sənaye sürüyündən istehsal olmuş maldan zəhərlənib. Ya da deyir ki, evdə hazırlanan turşu. Ya evdə hazırlanan, ya da yiyəsi olmayan, bazardan alınmış, haradasa hərəkət edib, pis saxlayıb. Yəni, ünvan dəqiq göstərilmiş. Bax, indi saat bir nəfər Allah rəhmət etsin, rəhmətə gedibdir, göyə tədqiqat gedir. Bəri başdan deyirəm, sizə bir qazan. Fakir Dövlət Üniversitesi. Bəli, bəri başdan deyirəm, tədqiqat nəticəsi belə olacaq ki, su şüzdən yalan söhbətdir. Hətta su şüzdən olursa da açılmayacaq. Çünki su şüzdən yiyəsi var, onun sertifikatı var. Qoyacaq, masanın üstə sertifikatı necə sən verim sən. Bəri başdan deyirəm, onun nəticəsi olacaq yiyəsiz bir şey. Bazardan alınmış şey, evdə hazırlanmış şey, özü pis saxlayıbdır və s. Hələ mən bir dəfə də bu məsələni görməmişəm ki, dünyasını dəyişən insanlar zəhərlənmədən əlil olmuş insana kompensasiya verilsin, məhkəmə ideyaları qaldırılsın, yarışlara müəssisə bağlansın və s. Bu məsələlər həll olmalıdır ölkəmizdə.
Müəllim, ümumiyyətlə, bax, biz bu verilişi hazırlayarkən də bəzi restoranlarla əlaqə saxladıq, bəzi şadlı evlərlə əlaqə saxladıq. Onlar verilişli iştirak eləməkdən yayındılar, imtina elədilər. Bax, bu nəyinlə bağlıdır? Əgər, məsələn, bunların hər hansı bir, belə deyək də, bir təqsiri yoxdursa, belə deyək, restoran və şadlı evlərində qida təhlükəsizliyi tam təmin olunursa, onlar nədən çəkilməlidir? Şübhəsiz qaranlıq olan yerdə belə şeylər olar, məsələn, siz deyən kimi mən sizlə nə fikirəm, lakin bunu etiraf edək ki, ölkəmizdə tam standartlara uyğun ən müasir restoranlar da var. Hətta Avropa ölkələrində çox-çox üstün restoranlar da var. Ancaq bəzən onlar da istəmir ki, şəffaflıq yaratsın, açıqlıq yaratsın, bu işlər mən də təcrübə edirəm, siz onlara şans verirsiniz, öz işləri barədə danışsınlar. Mən də təşkilərləm, yəni ki, orada bir pis məqamlar var. Ola bilsin ki, mən deyən kimi mətbəxləri pis günlər elə bilər, onlara toxunacaq və s. Düşünürəm ki, səhv bir yoldadılar. Ümumiyyətlə, mənim üçün bir məsələ harca qaranlıq deyilə, tanışaçılarımız üçün də, ictimaiyyət üçün də. Ümumiyyətlə, restoran və şadlıq evlərindən birbaşa hansı qurum nəzarət etməlidir? Həmin belə qeyd edək, şadlıq evlərinin 4 il öncə standart hazırlanıbdır. Orada səs tembirinə tutmuş, masaların qoyulmasına qarşı bağlı, mətbəxin vəziyyətinə bağlı standartlar mövcuddur. Lakin təəssüflər olsun ki, şadlıq evlərində bütün strategiya ona yönəlib ki, qonaqlar buradan tez rədd olub geçsinlər. Onu sifarişçi toyası hiss eləmir, elə bilir ki, onun üçün təmtiraqları toy edirlər. Ancaq bütün strategiya, temperaturdan tutmuş, səs tembirindən tutmuş, yeməkləri verilmə artıcılığı və s. ona yönəlib ki, insanlar oradan tez rədd olsunlar. Mən həmişə bir çətin işə düşən adama deyirəm ki, sənin bu işin toy kimi bir şeydir, başladı, mütləq qutaracaqdır. Qutaramasa da özləri qutaracaqlar, sən buradan çıxıb gələcəksən. Təəssüf ki, belə restoranlarda isə bəli, necə deyəlim, özəl qurumdur, burada kifayət qədər rəqabət var ölkəmizdə. Lakin istehlakçılar o qədər bilikli deyirlər ki, onların mətbəxində nə baş verdiyinə xəbərlər olsun və s. Və restoranlardan gələn şikayətləri azad istehlakçılar bir analiz edir. Buradakı problemlər aşağıdakı kimidir. Bir, istehlak olmamış mal yazılır hesaba. İki, bəzi restoranlar var, deyirlər ki, sən üzü dənizə tərəf oturmuşsan, 20 manat artıq pul verəcəksən. Və Azərbaycanın... Bəzi restoranlar deyir ki, daxil olmuşsan, depozit qoy. Bəli, bəzi restoranlar deyir ki, gələk bura hökmən xanımla gələsən. Bəzi restoranlar deyir ki, sən yalnız xaricilər bura girə bilər. Ancaq nə etmə olar? Onlar özəl qurumdur. Biz dəfələrlə barədə İqtisadiyyat Naziri qarşısında məsələ qaldırmışıq. Cavablarımız ki, özəl qurumlardır, öz sahələrində nə istəsə edə bilərlər. Düşünürəm ki, bu nə istəsə edə bilərlər fikri Azərbaycanın turizm siyasətinə ciddi zərbədir. Mütləq restoranlar üçün qaydalar təsdiq olunmalı Nazirlik Kabinetinə, o cümlədən marketlər üçün belə problemlər var və bu Azərbaycanın turizm siyasətinə ciddi zərbə indirir və böyük narazılıqlar mövcuddur. Deyirsiniz ki, restoranlar şadlıq evlər arasında ciddi rəqabət mövcuddur. Xarici təcrübə göstərir ki, ciddi rəqabət deyəndə daha çox keyfiyyətə üstünlük verilir və onlar restoranlar daha çox öz keyfiyyətli xidmətlərlə istehlakçının diqqətini cəlb eləmək istəyirlər, müştəri cəlb eləmək istəyirlər. Bizdə isə bunun tam əksinədir demək olar ki. Birisinin əksinədir, xüsusən şadlıq evləri. Şadlıq evlərində tələb təklifi üstələyir. Həmişə tələb təklifi üstələyəndə qiymət qalxması olar və keyfiyyətli xidmət olar. Və mən yeri gəlmişkən də bəlim, Azərbaycan babaları, mənim kimi babalar, bir xəyalla yaşayırlar. Kəş nəvəmin toyunu görəydim. Babalar yaşamırlar ki, kəş nəvəmin universitet oxuduğunu görəydim. Bunu demirlər. Nə qədər ki, biz yaşlılar o xəyalla yaşayırıq, o əcaib restoran biznesi inkişaf edəcəkdir. Və onlara alternativ yalnız çadır toyları ola bilər, o da hələ yaranmır. Çünki müasir çadır toyları, müasir sanuz olan çadır toyları çıxmalıdır ortalığa. Nə qədər ki, Azərbaycan istehlakçıları bu fikirdədir yaşlıları, orada tələb təklifi üstələyəcək və həmin yerlərdə yer gəlmiş kimi bir şey də deyim, bunu istehlakçılar bilsinlər. Şadlıq evlərində ciddi problemlərdən biri vergidən yayılmadır. Bəli. İstehlakçıdan külli miqdarda pul alınır.
gayet kasta çeki verilmiş. Ben bu meseleni iktisatçılarla mübahiselendirenden deyirler, öyle müellim sen ne dersin, şarlığı en efektli biznesli. Pul koyursan iki saatten sonra üç kat pulunu götürürsen. Diyelim bak, medan koyucu ne demek, ona isteyelacın aldatılması var, veriden yayma var ve bunlar ne için vermet verirler. Bir sözle, efriz vasitesi isteyelacı üzüldü deyirem, restoran ve şarlığı evlerinde mütlak ödediğiniz pul mükavirinde üzerinde hüyan olan çek alın. Zehirlenme olarsa, bir şey olarsa, sizin sonra yoklarınızı müdafiye etme mümkün olmayacaktır. Defelerden bize öyle şikayetler olup, çek, kasa çek olmayan da çok çetin diye olur. Ümumiyyətlə, zehirlenme halları baş verir, bunu restorana, şadlıq evine sübut etmek çok çetin olur. Çok çetindir. Boyunlarından atırlar, değil mi? Önce dedik ki, Azerbaycan hekimleri ya bacarmırlar, analiz yaparıp, dəqiq desinler neden zehirlenip, veyahut gizlenirler. Bəli, zəhərləmələrlə bağlı bizdə şikayətlər olubdur, şanlı ölümlü bədənlə bunun qaydalmasından ayrı olmuşuq, üzü istəməsindən ayrı olmuşuq vs. Yəni, əhali, yəni sifariş verən, xüsusən şanlı ölümlə sifariş verən insanların hüququ var ki, onun mətbəxinə daxil olsun, qidanın təzə olub-olması barədə məlumat alsın, lazım olsa 1300 telefon xəttilə qida təhlükəsində getdiyi bütün xəstələrini çağırsın və ümumiyyətlə şanlı ölümlə xidmət göstərir. Bir mənalı şəkildə şarlıq evi ilə sifarişçi arasında bir müqavilə bağlanmalıdır. Müqavilədə şərtlər olmalıdır, həmin risklər göstərilməlidir. Şarlıq evində riskli qidalar verirlər, göbələklər verirlər. Balıq məhsulu, bəli. Bunlar çox yüksək riskli qidalardır. Mütləq yazılı bir müqavilə olmalıdır, hər tərəfin imzası ilə. Orada kalkulyasiya, qiymət və s. Çox təəssüf olsun, şarlıq evləri bayaq dediyim kimi tələb təhlil üstlədiyindən öz şərtlərini toy yerəsində diktə edirlər. Vaxt gəlib çatıb, toy vaxtının dəyişimi olmaz, artıq toy başladı, qalır, istəyəlacının seçim hüququ sıfıra bərabərdir, sifarətçinin. Ondan sonra başlayırlar şərtləri diktə eləməyə. Məsəl üçün, plovun birinci dəfə, birinci gəlməsi kimi bir istək olarsa sifarətçidə, demə olar ki, ona nail olmaq mümkün. Gətiyəndən, sonda gətiyəndən. Onların öz alqoritmi var, özləri bilərlər ki, insanlar buradan necə tez rədd eləmək lazımdır. Əziz tamaşaçılar, çox ciddi bir məsələni müzakirə elədik. Cəmiyyətin hər bir təbəqəsini ciddi düşündürən, ciddi narahat eləyən bir məsələni yenidən gündəmə gətirdik. Əslində bu məsələ, bu problem heç vaxt gündəmdən çıxmayıb, həmişə gündəmdədir, bizi həmişə məşğul eləyib. Halal yaşayıb ulu babalarımız, biz onların davamçıları olaraq nədənsə halal yaşamağa elə də özümüzə borc bilmirik. Borclu olduğumuz şeylərdən biri də insanların sağlamlığını, təhlükəsizliyini qorumaq, hər bir vətəndaş, hər bir insan buna nail olmaq üçün mübarizə aparmalıdır. Mən təşəkkür edirəm. Sağ olun, mən də təşəkkür edirəm. Sağ olun, qiymətli vaxtınızı aldınız.